Bir dənə məqama birinci toxunub, sonra sizin sualınıza keçəcəm. Deməli, Azərbaycanda transplantasiya ehtiyacı olan xəstələr sırasında qaraciyyə transplantasiyası ikinci yerdədir. İnşallah tibbi sığorta əgər geniş rüsət alarsa, yəni tam biz istədiyimiz kimi tədbiq olunarsa, gözləyən çox xəstələrimiz var. Məqsədimiz bugün hepatitdən danışmaqda məqsədimiz odur ki, transplantasiyaya gedən xəstələrin qarşısını alaq. Bizim üçün transplantasiya olunan xəstə yox, onun tutulmuş məqamda hepatitə yoluxmuş insanları vaxtında aşkara çıxardıb, onların vaxtında müalicəsini əldə etməkdir. Ümumiyyətlə, hepatitlər, sizin sualınıza gəlirəm ki, sağalmaz xəstəlikdirmi? Xeyr, hepatit C tamamilə, virus hepatit C tamamilə sağalan bir xəstəlikdir. Hətta 2030-cu ildə Dünya Hepatoloji Assosiasiyası elan etdi ki, artıq biz 2030-cu ildə bu virusa son qoyacaq. Yəni, tamamilə dünya üzərindən hepatit C silinməlidir. Bu C-dən söhbət gedir. Bəli, C-dən söhbət gedir. Lakin B isə, B-də biraz vəziyyət fərqlidir. Burada da müalicə edəcək dərmanımız var, amma tam sağaldacaq bir dərmanımız yoxdur. Müalicə edərək həmin virusun orqanizmdə çoxalmasının qarşısını alacaq. Və bu da bizə kömək edir ki, qaraciyərin o siroza getməsini, yəni gələcəkdə biz transplantasiya dedik, onun qarşısını alaq. Yəni, bu imkanlarımız var əlimizdə. Könül xanım, gəlin bu xəstəliyin yaranmasından da danışaq. Hansı formada insan bədəninə nüfuz edir? Bilmirəm, bəlkə də yanlışlığa yol verə bilərəm indiki dediyim söhbətə, məsələyə görə. Yanlışım varsa düzəldərsiniz. Elə adamlar var ki, bu xəstəliyi daşıyırlar, keçirirlər, amma heç bir şeydən xəbərləri yoxdur. Belə də olur. Bunun qarşısını almağın bir yolu var, bu xəstəliyə yoluxmamağın üsulu nədir? Ümumiyyətlə, bu xəstəliyə biz yoluxa bilirik qan vasitəsilə. Getdiyimiz stomatoloji kabinetlərdən, qadınlarımız ginekoloji kabinetlərdə, sonra keçirdiyimiz cərrahi əməliyyatlarda və yaxud da gənclər arasında çox bu dəqiqə yəni dəb halına düşüb, piercing, tatu, bu kimi şeylər. Və yaxud da narkomanlar arasında, yəni eyni iynədən istifadə ilə biz burada yoluxmanı görə bilirik. Bu, hepatit C-yə aiddir. Amma B-də isə bir qədər vəziyyət fərqlidir. Elə xəstələrimiz var ki, bu da hamıya aid deyil. Çünki daşıyıcı sözü B-yə aiddir. S-yə biz xəstə yoluxubsa, insanı xəstə adlandırır və müalicəsi dedik ki, var. B-də isə biraz fərqlidir. Burada həm cinsi yolundan, ağız suyundan da keçə bilər. Yenə də deyirəm, həmin bu yoluxma bütün hepatit B xəstələrinə aid deyil. Orada iki istiqamət var, daşıyıcı xəstələrimiz və xəstə olan xəstələrimiz. Virusun yükü nəzərə alınır və ikinci tərəfdən də mix infeksiya var, hepatit B olan xəstələrimizin 30-40%-ində D virusu da aşkarlana bilir. Bəzən səhv olaraq, yanlışlıqla hepatit B-ni xəstəyə sən daşıyıcısan deyib, yəni bir növ başının altına yastıq qoyuruq, əksinə mix infeksiya hepatit D-ni xəstədə yoxlamayıb. Çünki D vaxtında aşkar olunsa, yenə də onun qarşısını, qaraciyərin siroza keçməsinin qarşısını ala bilərik. Ümumiyyətlə, hepatitlər içərisində ən dəhşətlisi hepatit D-dir. Çünki B əgər siroz vəziyyətinə 10 ildən sonra qaraciyəri siroza gətirəcəksə, D-də isə bu sürət 3 dəfəyə qədər azalır. Ona görə daha təhlükəli viruslardan hesab olunur. Daşıyıcı xəstə sayılmır? Yox, daşıyıcı o deməkdir ki, insan hepatitə yoluxub, hepatit B-yə yoluxub. Qanında bu virus var. Amma həmin virus orqanizmə zərər vurmur. Yəni, o sporlaşmış bir vəziyyətdə olur. Lakin xəstələr həmişə belə olmurlar ki, biz bir dəfə yoxladıq bir il müddətində hepatit daşıyıcıdırsa, yəni o demək deyil ki, bu belə olur. Yəni ildə bir dəfə və yaxud da elə pasientlər var ki, 6 aydan bir nəzarət altında olmalıdırlar ki, o xəstəliyə keçməsin. Azərbaycanda hazırki vəziyyət necədir? Sizin özünüzün yanına gələn pasientlər baxımından, düzdür, bildiyimə görə konkret bir statistika yoxdur hepatitlə bağlı. Ya mən tapa bilmədim, ya da ümumiyyətlə yoxdur. Mövcud vəziyyəti gəlin, izah eləyək. Hər halda siz bir həkim olaraq gündəlik sizə müraciət eləyənlərin sayı baxımından ortalama bir rəqəm çıxara bilirsiniz özünüz üçün. Ümumiyyətlə, mən deyərdim ki, Azərbaycanda vəziyyət acınacaqlıdır. Hepatit B acınacaqlıdır. Bəli, acınacaqlıdır. Və digər həkimləri də biz götürsək, hansı ki, onlar da hepatitlərlə məşğul olurlar, statistikaya baxanda böyük bir rəqəmimiz var. Çox böyük bir rəqəm var. Bəzən elə pasientlər var ki, onlar heç
müayinə olunmayıblar. Öz xəbərləri yoxdur ki, onlarda hepatit var. Bax, ən təhlükəli bu xəstələrdir ki, onlar müəyyən prosedurlara gedirlər və həmin prosedurlarda da yoxlanmırlar. Və mən deyərdim ki, və önlədiyimiz xəstələr var. Yəni, çox gözəl, yəni qazandığımız belə deyə xəstələrimiz var. Və itirdiyimizlər də az deyil, təəssüf olsun ki. Yəni, çox gec mərhələdə müraciət edən xəstələrimiz də az deyil. Burada əsas məqsəd vaxtı-vaxtında xəstələrin müayinə olunmasıdır. Və burada icbari siğorta çox gözəl tətbiqi, çox gözəl dəstək ola bilər ki, biz vaxtında xəstələrimizi çeşidləyək, vaxtında o, çünki transplantasiya əməliyyatı həm dövlət üçün böyük bir məbləğdir, həm də şəxsin özü üçün böyük bir məbləğdir. Yəni, biz bunu əgər vaxtında aşkarlayıb müalicə eləsək, əlbəttə ki, buna dövlət də maraqlıdır ki, müalicə olunsun və xəstələr vaxtında aşkara çıxarılsın. İndi elə bir dövrdür ki, insanlar bəzən unudurlar sağlamlıqlarına nəzarət etməyi, fəaliyyət göstərirlər, işləyirlər, 2 ildən, 3 ildən bir ancaq haralarsa ağrıyanda həkimə gedər, yəni gedərik ya getməlik. Orada yoxlayarlar, yoxlamazlar, o artıq başqa məsələdir. Hansı formada əlamətləri varmı bunun? Heç bir əlaməti yoxdur. Ən dəhşətlisi yəni koronavirus özünü birinci qızdırma ilə göstərirdi. İndi mən düzdür, bəlkə yersiz müqayisədir, amma fikrimi ifadə eləmək üçün bundan istifadə edirəm. Koronavirus özünü qızdırma ilə göstərir. Bəs hepatit özünü necə göstərir? Hepatit əlaməti heç bir əlamət verməyəcək. Qaraciyər xəstəliyi heç bir ağrı vermir. Siz ən gözəl vurğuladınız. Biz əgər ağrıyarıqsa, hər hansı bir orqanımız bir təbil çalarsa həkimə gedərik. Qaraciyər təəssüflər olsun ki, heç bir təbil çalmayacaq, heç bir problem yaratmayacaq. Xəstələr bizə müraciət edirlər mərhələdə ki, doktor, hətta bizdə bir cihaz var, elastografiya cihazı. Qaraciyərin siroza gedən yolunu biz müəyyənləşdirə bilərik. Hansı mərhələdədir qaraciyəriniz və o mərhələdən də müalicəmizi başlayarıq ki, mərhələni gətirən nədir? Çox önəmli bir, yəni bir cihazdır. Ümumiyyətlə, bu cihazdan əvvəl bir biopsiya metodu ilə məşğul olurduq. Biopsiya həm qaraciyəri invazivdir, həm orada material biopsiyanın götürülməsidir, həm uzun bir müddət aparır ki, laboratoriyada biz onu araşdıraq. Amma elastografiya qeyri-invazivdir. 15 dəqiqə müddətində qaraciyərdəki olan dəyişikliyi açıq-aşkar pasientə izah eləmək olur. Və buna qaynaqlanıb deyə bilərəm ki, həmin bu metodla araşdırdığımız pasientlərin sayı, deyək ki, onlarladır. Hətta mən deyərdim yüzlərlə. Yəni, sizin yanınıza gələn və ya sizin çalışdığınız klinikaya müraciət edən məhz qaraciyərin yoxlanması ilə bağlı insanlar necə gəlirlər? Sadəcə, hə, gəlmişəm, məni yoxlayın, yoxsa bir şikayətləri var? Bunlar hər hansı bir əlamət, məsəl üçün, əməliyyat keçirdirlər. Ya təsadüf nəticəsində həmişə virus hepatitləri üzə çıxır, ya bir kiçik bir əməliyyat keçirdirlər, həmin əməliyyat paketində üzə çıxır. Və yaxud da kimsə əgər daha belə deyə şanslıdırsa, bir sağ qabırğa altı nahiyyədə cüzi bir ağrı hiss eləyər, daha çox özünə həssas adamdır, gedib yoxlanar. Yəni bu zaman, yəni çox təsadüf hallarda biz bunu aşkarlaya bilirik. Yəni çox təsadüf hallarda. Bunun aşkarlanması üçün texnologiyadan danışdınız. Bəs bu texnologiya Azərbaycanda necədir? Yayğın hesab edilə bilərmi? Yəni hər yerdə varmı, yoxsa məhdud sayda bəzi özəl klinikalarda, indi dövlət klinikalarında bilmirəm necədir, xəstəxanalarında bundan bağlı vəziyyəti bilmirəm, amma özəl xəstəxanalar maraqlıdırlarmı ki, bu texnologiyanı Azərbaycana gətirsinlər? Deməli, bu texnologiya qaraciyəri araşdırmaq üçün istifadə olunur. Amma qanda virusun aşkarlanması həm dövlət, həm də özəl xəstəxanalarda çox aktiv yerinə yetirilir. Texnologiya çox məhdud saydadır, bir neçə özəl klinikadadır, mən deyərdim. Onlar da bir-birlərindən həssaslığına görə fərqlənirlər. Bizim klinikamızda da, Medicus klinikasında da bu texnologiya var, biz istifadə edirik. Burada da həssaslıq 90%-in üzərindədir. 90%-dan biz hətta yuxarı da nəticə verə bilirik. Burada o deməkdir ki, nəticəmizə tam əminik. Koronavirusla bağlı bir məsələni soruşum sizdən. Hepatiti olan şəxs koronavirus tutursa, yolxursa bu xəstəliyə, hepatit onun ağırlaşmasına şərait yaradan amillərdəndir, yoxsa necə? Əslində, koronavirus bizim hepatitin ağırlaşmasına şərait yaradır. Hətta bizim pasientlər elədilər ki, sirozlu olan yüzlərlə xəstələrimiz var ki, nəzarətdəyik. Hətta onlar adi qrip virusuna yoluxsa belə, onların müalicəsi çox çətin olur. Hətta ölümlə də
ağırlaşa bilirdi. Amma koronavirus qriplə müqayisə eləmək olmaz. Yəni bu xəstələrimiz əgər kompensə olunmuş stadiya salınırsa və sirrozun kompensə mərhələsindədirsə, biz məsləhət görürük ki, koronavirusun vaksini olunsun xəstəyə. Hı -hı. Olunarsa, yəni bizim oldu gözümüzün qabağında neçə pasientimizə biz elədi. İkinci dəfə yoluxmada pasient çox qəşən keçirdi, yəni çox yüngül şəkildə keçirdi. Bəzən elə pasientlərimiz oldu ki, 38 qızdırmanı biz 2 gün gördük və yalnız qızdırma salıcı dərmanlarla istifadə edəcək, heç antibiotik istifadə eləmədik pasientə, ev şəraitində də sağaldı. Yəni vaksinasiya çox vaciblidir. Bir də çox pasientlər bizə müraciət edirlər. Məndə hepatit B daşıyıcıyam. Mənə olar mı vaksinasiya? Əlbəttə olar. Yalnız qaraciyərin aktiv mərhələsidirsə, onu zaten dövlət klinikalarında da aktiv mərhələ nəyə deyirsiniz? O deməkdir ki, qarın boşluğunda mayı varsa, ayaqlarda ödem varsa, təzyiqi çox yüksəkdirsə xəstənin və yaxud da aşağıdırsa, qanaxmaya meyilli varsa, burada anemiyanı biz görə bilirik. Xəstənin elə sifətindən görsən, rəngindən görsən ki, anemiyası var yoxsa yox. Bu zaman onsuz da heç tibb müəssisələrində də bunu etməzlər. Və autoimmun hepatitlərdə biz məsləhət görmürük. O da belə deyək, yayğın mərhələsində, onun o razqar deyirik biz onun, odlu mərhələsində məsləhət görmürük. Amma yenə də xroniki mərhələyə düşübsə, hepatoloq nəzarət altına alıbsa pasienti, növbəti mərhələlərdə mütləq vaksinasiyanı önəririk xəstə üçün. Könül xanım, sözün açığı, siz Azərbaycanda hepatit virusu ilə bağlı ilə danışırsınız, mən çox narahat olmağa başladım. Həqiqətən narahat oldum ki, yoxlanılmayan, xəbəri olmayan adamlar kifayət qədərdir ki, onda hepatit var, yoxsa yoxdur. Buradan bizim insanlarımıza nəyi tövsiyə edə bilərsiniz? Mən ümumiyyətlə, yəni fərqi yoxdur yaşından. Bu, mənim ən kiçik yaşlı xəstəmin 7 yaşı var. Ən böyük yaşlı xəstəmin isə 87 yaşı var. Yəni bu hepatit virusu sərhəd tanımır, yaş tanımır. Yəni biz əgər qanla hər hansı bir kontaktımız olursa mütləq şəkildə yoxlanmalıdırlar. İkinci tərəfdən, hepatit B-də 7 ayına qədər yoxlanmayan qadınlar ola bilir ki, onlar uşaqlarını, yəni dünyaya gəlməyən uşaqlarını da hepatitə yoluxdura bilirlər. Yəni ona görə də hepatit virusu olan, B virusu olan analar öz uşaqlarını mütləq yoxlatdırsınlar. Siz həm də Avropa Qaraciyər Araşdırmalar Cəmiyyətinin üzvüsüz. Eyni xəstəliklə bağlı, virusla bağlı Avropada vəziyyət necədir? Əslində, biz Avropada vəziyyət biraz fərqlidir. Çünki onlarda sığorta ön plandadır hepatitlər üçün. Təəssüf olsun ki, Azərbaycanda bu olmadığına görə biz orada üçüncü dövlətlər sırasında gedirik Avropada. Amma Azərbaycanda da həkimlərimiz ixtisaslaşıb gəldiyinə görə hələlik ki, bu çətin vəziyyətdə də belə deyək ki, cilovunu yığa bilirlər həkimlərimiz. İndi kimsə daşıyıcı ola bilər, kimsə xəbəri olmaya bilər bu virusun onun bədənində olması ilə bağlı. Belə məqamda qidalanma baxımından insanlar necə davranmalıdırlar, necə qidalar qəbul eləməlidir? Ümumiyyətlə, bu virusun insana yaxın gəlməməsi üçün düşsə belə hansısa formada, bilməm, xaric olmaq şansı var yoxsa yoxdur, necə qidalanmaq lazımdır? Ümumiyyətlə, immun sistem bizə Allah tərəfindən verilmiş bir antibiotikdir. Hepatit B-lə də öz-özünə sağalan xəstə, buna deyirik spontan sağalma xəstə görmüşük, hepatit C-lə də öz-özünə sağalan xəstələri görmüşük. Bu öz yerində. Amma hepatit C-B üçün xüsusi dieta təyin olunmur. Ola bilər ki, hepatit B-lə daşıyıcı ilə gələn pasientimiz var. Biz ona xüsusi dieta təyin etmirik. Yəni, burada yalnız alkoqol tükətmək, bir də sigaret tükətməyin ziyanı olduğunu vurguluyuruq. Əsas onlar. Lakin bütün insanlarımız gərək normal şəkildə qidalansınlar. Bizim bəlamız tək hepatit deyil. Bizim bəlamız oturaq həyat tərzidir. Bizim bəlamız həddindən artıq kalorimizə uyğun olmayan qidalardan istifadə edib özümüzü visceral piylənmə deyirik. Qarın boşluğunun piylənməsidir. O da ikinci bir şəkildən qaraciyərimizə mənfi təsir göstərir. İnanın mənə, yağlı qaraciyər hepatit virusu qədər səssizcə gedər və orqanizmi, qaraciyəri sirroza çevirər. Yəni, tək burada hepatitdən qorxmaq lazım deyil. Mən getdim, qanımı yoxlatdım, məndə hepatit yoxdur. Yox, qaraciyər ən böyük həzim orqanıdır.
ən böyük həzm orqanıdır. Yəni burada yiyib yatmaq böyük problemlərə səbəb olur. Böyük problemdir. Əlbəttə mən görmüşəm pasiyentləri. Bu dəqiqə düzdür, biraz problemlər var, insanlar müharibə devri, koronavirus öz yerində. Amma insanları biz görürük ki, bunlar ən çox qidalanma, qidanı çox tüketib və televizorun qarşısında yatırlar və aktiv hərəkət yoxdur. Gün ərzində 3-4 kilometr hər bir özünü sağlam sayan şəxs mütləq yürüş etməlidir. Həm bu ürək-damar sistemi xəstəliklərinə, həm qaraciyər xəstəliklərinə azaltmış olacaq. Bəs uşaqlarda necədir bu hepatitə yoluxma məsələsi? Siz 7 yaş dediniz ki, sizin ən kiçik yaşlı xəstəniz 7 yaşındadır. Ana bətində buna yoluxanlar varmı və heç olmasa o uşaqlarda hepatitin təmizlənmə məsələsi necə tənzimlənir? Ümumiyyətlə, ana bətnində də yoluxanlar var, çox böyük faiz təşkil etməsə də var. Onların da, yəni biz baxırıq virusun aktivliyinə, əgər virus aktivdirsə, qaraciyərdə müəyyən bir dəyişiklik yaradıbsa, mütləq şəkildə antiviral terapiya gedirik. Amma mümkün qədər uşaqları virus əleyhinə olan yəni dərmanlardan qorumağa çalışırıq. Və kifayət qədər yəni pasientimiz var ki, yəni hepatit B ilə müraciət eləyirlər. Onları da deyirik ki, yəni antiviral preparatları tətbiq etməklə prosesi qarşısına ala bilirik. Yəni önləyə bilirik bir növ ki, qaraciyər siroza adlamasın. Könül xanım, son olaraq bizim insanlara mütəxəssis kimi tövsiyələriniz nədən ibarətdir? Xüsusən də hepatit virus növləri ilə bağlı. Ümumiyyətlə, əgər aşkarlanıbsa orqanizmdə, müalicəsinə qalxışın. Xəstə bir də görürsən, doktor, mən 10 ildir bilirəm hepatit C var və yaxud da məndə B var. Qeyri-mütəxəssis həkimlərə müraciət etməklə bu məsələni daha da ağırlaşdırırlar. Sonra o müalicəsi üçün, xəstəliyin müalicəsi üçün çox böyük bir vəsait xərcləməli olurlar. Ümumiyyətlə, qidalanmamıza birinci fikir verməliyik, immun sistemimizi möhkəmləndirməliyik. Buradan insanlara deyirəm ki, heç bir immuniteti artıran bu dərman firmaları, heç bir immuniteti artıran dərman istehsal etməyib. Bizim orqanizmimiz özü gözəl antibiotikdir. Və bunun üçün, aktivləşdirmək üçün nə edirik? Sağlam qidalanırıq, mövsümü meyvələrdən istifadə edirik müəyyən qədər. Əgər şəkərimiz varsa, mütləq ona nəzarət müəyyən meyvələr var ki, olmaz onları nəzərə alırıb və mütləq gün ərzində 3-4 kilometr yürüş etmək vacibdir.